Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Bugün mən sizə Sabunçu rayonu Ramana qəsəbəsində, Şuşa Ramana qəsəbəsində 3 sotun içərisində yola yaxın 2 mərtəbəli həyət evimizi sizə təqdim edirəm. Evin qiyməti 190 mindir. Sənəd paket kupçadır, ipotekaya da yararlıdır. Qapısı pultla açılır, həyətində sanitar qovşağı yerləşir və bisetkası var. 2 mərtəbədən ibarətdir. Ara kəsmə monolitdir. 2 dənə monoliti var. Təcili satılır. Qiymət 190 min. 4 daş kürsüdə tikilib. Keyfiyyətli evdir. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. İstipol, mərmər, xol, geniş bir xol. Solda qonaq otağıdır. Təmirlidir. İpoteka da eləyə bilərsiniz. Yola çox yaxındır. Sanitar qovşağı yerləşir, aksesuarları quraşdırılıb. Başda sağda mətbəx yerləşir. Solda bir yataq otağıdır. Keçək evin ikinci mərtəbəsinə. Monolitli evdir. Qiymətində endirim olunacaq səhifəmizdən gələn alıcıya. Solda bir yataq otağıdır. Polu laminatdır. İkinci yataq otağıdır. Sanitar qovşağı, aksesuarları quraşdırılıb. Datma tavandır. Solda terasa çıxan bir yataq otağıdır. Sonuncu geniş belə yataq otağıdır. Təcili satılır, qiymət 190 min. Real alıcıma endirim olunacaq.